Azərbaycanda gənc müəllim şagirdi tərəfindən şantaj olunub. Mətbuat asılı Taza İstinadan xəbər verir ki, hadisə Siyəzən rayonunda qeydə alınıb. Rayonun bir sayda orta məktəbinin müəllimi 22 yaşlı Efe polisə müraciət edərək həmin məktəbin 11-ci sinif şagirdi İH tərəfindən şantaj olunduğunu bildirib. Qadın müəllimə şikayətində şagirdin onun şəkillərini yayacağı ilə hədələyərək pulunu aldığını qeyd edib. Müəllimə həmçinin polisə bildirib ki, həmin məktəbin daha iki şagirdi də onu narahat edib. Müəllim şagirdlərin ona qarşı etdiyi bu tərbiyəsizlikdən sarsıntı keçirərək intihara cəhd edib. Belə ki, o intihar məqsədi ilə özünə bıçaqla xəsarət yetirib. Ailə üzvlərinin müdaxiləsi nəticəsində intiharın qarşısı alınıb. Baş vermiş hadisə ilə bağlı Siyəzən rayon polis şöbəsində araşdırmalara başlanılıb. Adı çəkilən şagirdlər saxlanılaraq onların ifadələri alınıb. Lakin onlar məktəbli olduğu üçün sərbəst buraxılıblar. Faktla bağlı araşdırma aparılır.